Artıq 1 ildən çoxdur ki, dünya koronavirus pandemiyasının yaratdığı problemlərlə mübarizə aparır və bu, ə, bəşəri bəla ə, bir çox sahələr kimi idmandan da yan keçməyib. Milyardlarla insanı birləşdirən idman indi sosial məsafələrin, karantin qaydalarının əsrinə çevrilib. Hazırda əsasən açıq havada təşkil edilməsi mümkün olan idman növləri üzrə yarışlara üstünlük verilir. Bundan əlavə 2020-ci ildə keçirilməsi planlaşdırılan və elə pandemiya səbəbiylə bu ilə təxirə salınan Tokyo Yay Olimpiya oyunlarının proqramına daxil edilən idman növləri üzrə turnirlər də qismən keçirilir. Ancaq müəyyən çətinliklərlə. Əsas səbəb isə Azərbaycanın daxil olmaqla bir sıra ölkələrdə sərt karantin qaydalarının tətbiq edilməsidir. Hazırda qapalı idman zallarının fəaliyyətinə icazə verilmədiyindən bəlli komandalarımız və fərdi idmançılarımız böyük çətinliklərlə üzləşirlər. Bir sıra idman növlərində təmsilçilərimiz yalnız operativ qərargahdan alınan icazə əsasında zallarda məşq edə bilirlər. Ancaq bu heç də bütün idman növlərinə şamil edilmir. Üstünlük olimpiya idman növlərinə verildiyindən digərləri çətinliklərlə üzə qalır. Biz idmanın elə səviyyəsindəyik ki, bizə hər bir şərait yaradılmalıdır ki, biz maksimum əlimizdən gələni ortaya qoyaq və nəticəmiz də yaxşı olsun. Ümid eləyirəm ki, yəni dövlətimiz biz idmançıları, peşəkar idmançıları düşünəcək. Bizə tədbir, bir tədbir görüb bizə bir şərait yaradacaq ki, zallar yaxın müddətdə açılsın və biz peşəkarcasına öz məşqlərimizə davam edək. İdmançıların böyük bir qismi əsasən açıq havada, parklarda, stadionlarda məşq edirlər. Bu bəzən heç də effektiv olmur və keçirilən turnirlərin nəticələrində müəyyən qədər əksini tapır. Təqribən 1 il yarışlardan və normal məşqlərdən kənar qalan təmsilçilərimiz beynəlxalq turnirlərdə çətinliklərlə özləşir. İdmançılar hətta onlayn formatda keçirilən bəzi turnirlərdə belə istədikləri nəticələrə nail ola bilmirlər.